Ülvi Əmlakın səviyyəli izləyiciləri, hər vaxtınız xeyirli olsun. Sizə Hövsan kənddə satılan 1.8 sotda 3 otaqlı həyət evimizi təqdim edirəm. Evimiz Hövsan kənddə məktəbə yaxın ərazidə yerləşir. Avtobus dayanacağından hardasa piyada 5-6 dəqiqəlik məsafədə həyətə rahat şəkildə maşın daxil ola bilir. Evin dörd tərəfi qoşadaşdan tikilib. Daxil olaq evimizə. Evə daxil olan kimi ilk öncə dəhlizimiz, mətbəximiz burada yerləşir. Pəncərələr şəbəkə ilə yığılıb. Bura bizim qonaq otağımız. Yataq otağımız burada yerləşir. Bura digər yataq otağımız. Lüstrlarına qədər quraşdırılıb. Bura ümumi sanitar qovşaq. Ayaqaltı hissi poldur, patolog asma tavandır. Hörmətli dostlarımız, hörmətli izləyicilərimiz, Hövsan kənd 118 saylı məktəbə yaxın avtobus dayanacağından 5-6 dəqiqəlik məsafədə 1.8 sotda 3 otaqlı həyət evi satılır. Qaz, su, işıq fasiləsizdir, istilik sistemi kombidir, evin dörd tərəfi qoşulaşdan tikilib, qiymət 85 min manat.